Salam əziz rəqs həvəskarları. Bizim rəqsət layihəsinin 7-ci buraxılışı qarşınızdadır. Bugünləri biz sizlərlə Qafqaz xalqlarının öz rəqslərində istifadə etdiyi bir hərəkəti, daha dəqiq desə, bir yerişi öyrənəcəyik. Hərəkəti əsasən Qafqaz xalqlarının öz rəqslərində istifadə etməsindən dolayı bu hərəkətə Qafqaz yerşadı verilmişdir. Azərbaycanda isə bu hərəkətə qaytağı yerişi deyilir. Hərəkətimiz həm bəylər, həm də xanımlar tərəfindən ifa olunur. Tək fərq əllərdə. Bu hərəkətimizdən qaytağı rəqsindən başqa bir sıra digər rəqslərimizdə də istifadə olunur. Bunlara misal kimi biz suita, məzəli və digər rəqsləri göstərə bilərik. Onu da nəzərinizə çatdırım ki, qaytağı rəqsini bəzən igidlər rəqsi kimi də adlandırır. Hərəkətimizə keçid edək. Hərəkətimizin ilkin öyrənilməsi zamanı 3 saydan istifadə edir. Birinci sayımızda sağ ayaq önə doğru addım atır. İkinci sayımızda digər ayağımız, yəni sol ayağımız önə doğru pəncə olmaq şərti ilə yerə qoyur. Üçüncü sayımızda isə sağ ayağımızın dabanını yerdən qaldırmamaq şərti ilə sol ayağımızın altına doğru sürüşdürür. Bu ardıcıllığı sol ayaqla da yerinə yetirir. Sonradan hərəkəti ritm üzərində ifa edərkən 3 say 2 sayla əvəz olunur. Onu da qeyd edim ki, yalnız sürətli ritm zamanı dabanın az olmaq şərti ilə yerdən qaldırılmasına icazə verilir. Hərəkətin ifası zamanı bir sıra mühüm məqamlar vardır ki, bunlara biz xüsusilə diqqət yetirməliyik. İndi isə hərəkəti ritm üzərində göstərəcəyəm. Dostlar, sonda onu da qeyd edim ki, dərsliklərimizi sizlərlə bölüşməmişdən öncə Bakı Xoreoqraf Akademiyasının Milli Rəqslər Kafedrasının müəllimləri xalq artisti Yusif Qasımov əməkdar artist Sənan Hüseynliyə təqdim edir. Onların müsbət rəylərini aldıqdan sonra dərsliklərimizi sizlərlə bölüşürük. Bugünlük bu qədər dostlar. Bugün biz sizlərlə qaytağı yerişini öyrəndik. Daha çox hərəkət və daha dəqiq məlumat əldə etmək istəyirsinizsə, bizi izləməyə davam edin. Görüşənə dək.